Salam, vaxtınız xeyir. Bu videoda mən sizə 504 kitabından sözlərin yeni dərsimizin izahını verəcəm. Əvvəlcə başlayırıq hər zamanki kimi. Sözlərin tərcüməsindən eliminate aradan qaldırmaq deməkdir. Sinonimlərini mütləq əzbərləyirsiniz. Circulate dövr etmək, dövrədə olmaq. Descent əldən enmək, düşmək, hardansa aşağı düşmək. Humid nəm, rütubətli. Predict öncədən demək, proqnoz vermək. Dense sıx qalın, innermost son dərəcədə böyük, çox böyük. Theory nəzəriyyə, utilize istifadə etmək, vanish qeyb olmaq, gözdən itmək. Vapor buxar, buxarlanmaq fe'l kimi də istifadə oluna bilir və villain isə cani, cinayətkar, pis, mənfi, şər bu mənalarda istifadə olunur. İndi gəlin əvvəlcə burada nümunələrə baxaq, nümunələrin belə deyim tərcümələrinə baxaq sizlə. Əvvəlcə başlayırıq vapor sözündən. Vapor bilirsiniz ki, buxar mənasında istifadə olunur və buxar, yəni, tərcümələrinə baxaq. Hansı ki deyir, buxar havada olan, yəni nəmli havadır. Məsələn, fog, mist, bəzən dumandır, kəndi bunlarla da sinonim olaraq da götürülə bilir, onlara bənzədilə bilir. Məsələn, A variantındakı cümlədə deyilir ki, alimlər deməli, nə edirlər? Alimlər buxarı butulkanın içərisində tutmaq üçün metodlar, üsullar icad ediblər ki, onun tərkibi nə üçün, nə məqsədlə onun tərkibini araşdıra bilsinlər deyə, belə deyək, buxarı butulkanın içərisində tuta bilmək üçün cihazlar kəşf ediblər. Məsələn, B variantındakı cümlədə deyir ki, o, bataqlıqdan qalxan buxarın miqdarı barədə məlumat toplayıbdır. C variantında isə vapor trail, yəni buxar izi mənasındadır. Buxar izi yüksək hündürlükdə uçan mühərriklərin buraxdığı görünən nəm axınıdır. Nəsə belə bir şeydir. Yəni burada o yuxarıda olan, məsələn, təyyarələrdən falan ayrılan iz ki qalır, göydə ağ rəngdə, ondan söhbət gedir. Daha sonra biz davam edirik eliminate sözü ilə. Eliminate hansı ki yəni yox olmaq, aradan qaldırmaq mənasında istifadə olunur. Məsələn, birinci cümlədə görürsünüz ki, dəmir yolu xətləri qaldırılanda keçid zamanı yaranan təhlükə aradan qaldırılacaq mənasındadır. Yəni nəyisə qaldırılmağı, aradan qaldırılmağı falan. B variantında B-dəki cümlədə maşının qiymətini hesablayanda kondisioner kimi as air conditioning, kondisioner kimi əlavə avadanlıqları nəzərdən çıxartma. Yəni onları qiymətdən çıxma, qiymətlərini çıxartma mənasında istifadə olunubdur burada. C-də isə if we were to eliminate all, əgər bütün yatırılan kresloları ortadan qaldırsaq, televizora baxarkən heç kim yatmazdı. Yəni yatırıla bilən, o açılıb bağlanan kreslolardan söhbət gedir. Onları aradan qaldırsaq, televizora baxarkən heç kim yatmazdı kimi tərcümə edirik. Daha sonra keçdik villain sözünə. Villain ümumiyyətlə bayaq demişdik, pis adam, şər, pis, qəhrəman mənasında istifadə oluna bilir. Cümlələrin tərcüməsinə gələndə, məsələn, filmlərdə tipik pis adam sonda öldürülür mənasında istifadə olunubdur. Bu typical sözünü əvvəlcə keçmişdi sizdən. B variantında the villain, şər qəhrəmandan söhbət gedir və corpse bilirsiniz ki, cəsəd deməkdir də. Şər qəhrəman neynədir? Yəni pis qəhrəman, cani mənasında istifadə olunur. Cəsədi zirzəmidə gizlətdi mənasındadır. C-də isə when the villain fell down, yəni bu cani quyuya düşəndə və yaxud da şər qəhrəman, pis qəhrəman deyə bilərik buna ki, quyuya düşəndə hər kəs sonsuza dək xoşbəxt yaşadı. Dense isə sıx, qalın deməkdir. Məsələn, burada nümunəyə görəcəksiniz ki, sıx yarpaqlar deməkdir. Yəni, ağacların sıx yarpaqları az günəş işığı buraxır, günəş işığını az buraxır. Və yaxud da ki, göldəki in the lake, göldəki sıx su bitkiləri səbəbindən qayıqlarla hərəkət edə bilmədik, üzə bilmədik.
və yaxud da onun iti, bıçağı, sıx cəngəlliyi neynədi? Kəsdi. Sonra utilize istifadə etmək deməkdir. Məsələn, no one seems willing to utilize this vacant house. Heç kim bu boş evdən istifadə etmək istəmir mənasındadır. Sonra bağban müxtəlif güllərdən istifadə edib onları qarışdırmaq istəyirdi. Blend qarışdırmaq keçmişdik sizlə. Does your mother utilize leftovers in her cooking? Anan yemək bişirərkən leftovers, yəni qalıq yeməklər mənasındadır. Qalıq yeməkləri istifadə eləyir. Nəsə belə bir şeydir. Humid isə rütubətli, nəmli deməkdir. Məsələn, hardaydı bu? Classroom. Sinifdə hava o qədər rütubətlidir ki, so that, o qədər rütubətlidir ki, biz nə arzuluyurduq? Kondisioner istəyirdik, bax bu mənada. New York usually complain in the summer of the humid air. New Yorkda yayda insanlar adətən rütubətli havadan şikayət edirlər və yaxud da çoxları, əksər adamlar okean havasının rütubətli olduğunu düşünürlər. Bu cümlələrdə istifadə edə bilərik. Daha sonra gəldi theory, nəzəriyyə. Nəzəriyyə deməkdir, hansısa bir fikir üzərindən olan nəzəriyyələr. Məsələn, Einsteynin nəzəriyyəsi, yəni orta bir insan üçün çox çətindir. Və yaxud da mənim əmimin nə haqqında nəzəriyyəsi? Beyzbol oyuncularının təsiri ilə bağlı bir nəzəriyyəsi var. No one has advanced in computing theory at the beginning of writing. Yazının başlanğıcı ilə bağlı inandırıcı bir nəzəriyyə irəli sürülməyibdir. Hələ heç kim elə bir nəzəriyyə irəli sürməyibdir mənasında. Descent isə aşağı enmək, düşmək mənasındadır. Məsələn, burada nə deyir? Balondan hava çıxarsa, o aşağı düşəcək. Və yaxud da təyyarənin təhlükədə olduğunu düşünən pilot, kim ki, yəni peril təhlükədə, təhlükədə olduğunu düşünürdü, tez endi. Və yaxud da knowing her beauty was waiting at the bottom of the staircase. Sevgilisi aşağıda gözlədiyi üçün dərhal endi, dərhal aşağı düşdü. Circulate isə dövr etmək deməkdir, dolanmaq, yayılmaq, dövr etmək. Məsələn, burada sərinkeşdən söhbət gedir. Sərinkeş yayda havanı dolaşdıra bilir, dolandıra bilir, fırlada bilir, amma onu soyutmur. Sadəcə havanı nə edir? Sadəcə havanı dövr elətdirir. Digər nümunələrə baxsaq, əgər my father circulated, atam qonaqların arasında gəzişirdi, dövr elirdi və onları rahat hiss etdirirdi. Sonuncu cümlədə isə binanın borularından söhbət gedir. Binanın içərisində keçən borulardan söhbət gedir ki, keeping the room warm, yəni binanın borularından keçən isti su otağı isti saxlayır, otağı isidir mənasında. Inamos isə nəhəng, çox böyük deməkdir. Məsələn, nəhəng bir xərçəng okeanın dibində yemək axtarırdı. İkinci cümlədə, məsələn, əvvəllər açıq nələr? Bu edam mənasında olacaq. Yəqin ki, insanları ki, edam edirdilər, yəni açıq şəkildə düzənlənən o edamlar çoxlu insan izdihamı toplayırdı ətrafına. Burada da cəngavərdən söhbət gedir. Cəngavər qılıncını çəkib nəhəng əjdahanı öldürdü, deyir. Yəni çox böyük, çox nəhəng, çox mənasında istifadə olunur. Predict isə əvvəlcədən demək, proqnozlaşdırmaq deməkdir. Nəyisə də öncədən məlumat vermək deməkdir. Məsələn, hava proqnozçuları çox vaxt düzgün, most of the time çox vaxt deməkdir. Yəni, əksərən düzgün proqnoz verirlər. Və yaxud da Super Bowl this year. Bu il Super Bowl-un qalibi kim proqnozlaşdırıla bilər? Yəni, kim düşünülə bilər? Və yaxud da Laura mənim nə deyəcəyimi proqnozlaşdıracağını düşündü. But she was wrong. Amma yanlış idi. Amma yanıldı mənasında istifadə olunubdur. Vanish isə yoxa çıxmaq. Birdən-birə yoxa çıxmaq, yox olmaq mənasındadır. Məsələn, Kaliforniyada belə bəzən günəş buludun arxasında yox olur. Hətta Kaliforniyada belə. İkinci cümlədə a jealous lover vanish. Jealous, qısqanc deməkdir. Güclü bir cadügər
qısqanc bir aşiqi yox eləyə bilməz. Yəni hətta güclü bir cadugar olsan belə qısqanc bir aşiqi, bir sevəni yox eləyə bilməzsən. Və sonuncu cümlədə isə ona bir həftə işsiz qalmaq bəs elədi ki, all his money will vanish. Bütün pulu yoxa çıxsın. Yəni bütün pulunu xərcləməyə bir həftə bəs eləyib də adama. İndi isə mətnin tərcüməsinə keçək. A fan in the air, havadakı sərinkeş. Azərbaycanda sərinkeşdir də onun adı, bəli. Və burada söhbət nədən gedir? Aeroportlardakı o dumandan söhbət gedir. Hansı ki, aeroportdakı dumanı bir pis bir qüvvəyə, bir caniyə bənzədir. Yəni aeroportlar üçün o qədər çox təhlükəlidir. Və in an effort to eliminate dance from airports, aeroportlardakı dumanı aradan qaldırmaq cəhdi çərçivəsində hava proqnozçuları nə etdilər? Bir çox işlər görüblər. Həmin işlərə nələr daxildir? İndi burada nümunələr göstərir. Məsələn, bu hava işçiləri, belə deyək, nələrdən istifadə elədilər? Nəhəng sərinkeşlərdən istifadə elədilər havanı fırlatmaq üçün və yaxud da neylon iplərdən istifadə elədilər və yaxud da təyyarələrdən aşağı ya da aşağıdakı qəribə bir cihazlardan, maşınlardan ağzı yuxarı atılmış kimyəvi maddələrdən söhbət gedir ki, onlardan istifadə eləyiblər. Nothing works as well. Heç nə, yəni heç nə işə yaramadı, heç nə çox yaxşı işə yaramadı. As a new weapon in the fight against fog. Təyyarə dumana qarşı olan bu döyüşdə heç bir silah helikopter kimi yaxşı işə yaramadı. Araşdırmaçılar inanırlar ki, hesab edirlər ki, əgər dumanın üstündəki isti, quru hava nəyinsə köməyi ilə əgər ağzı aşağı sürüklənsə və yaxud da ki, qarışda, yəni o buludların üzərindəki isti hava ilə həmin buludun içərisindəki olan su damlaları bir-birinə əgər qarışsa, həmin o su buxarlanar və beləliklə də həmin duman aradan qalxar. Bunu düşünürdülər və nə etdilər? Baxaq. Thus clearing the air. Beləliklə də hava yəni təmizlənər. Və son eksperimentdə, belə deyək, bu nəzəriyyəni yoxlamaq üçün olan son bir təcrübədə, son bir eksperimentdə tədqiqatçılar nə etdilər? Helikopteri Virginia yaxınlığında çətinliklə görünən Smith Mountain aeroportunun üzərindəki dumanın içərisinə endirdilər. Və helikopterin pərləri deyirik ya pərvanələri, nəysə də helikopterin pərləri deyək. Onlar havanı aşağı istiqamətdə dövr elətdirdilər. Və buludların içərisində nə oldu? Böyük bir boşluq açıldı. Yəni o buludları dağıtdı da təyyarənin pərləri. Və bu hava proqnozçuları, hava işçiləri deyək, onlar da proqnozlaşdırırlar ki, daha böyük və daha bahalı helikopterlərlə ən qalın dumanı belə tamamilə yox etmək mümkün olacaq.